Молодец, спасибо. Ты сегодня получаешь 5. Молодец. Получаешь 5 звездочек. Шестизвездочную оценку получаешь.
mutlu ben. Mektup yazdım, cevap yok. Yazık bize. Victoria, aç kaldım. Yemek bitti, geç kaldım. Ayşe Hatun, onun adı Sadıka oldu. Bundan böyle Sadıka denecek. Müslüman mı oldun? Ya sabır. Çok soruyorsun. İşine bak, işine. Sadıka, hadi sen bir daha Valide Sultan'ın dairesine git, elini öp. Peki. Hayırlı akşamlar. Hayırlı akşamlar. Hər alçaq istəyin adını məhəbbət qoyub sırırlar insanlara. Bilirəm ki, məhəbbət axtarır. Hər rəzil istəyin adını məhəbbət qoyub sırırlar ki, bilirlər alıcısı çox. Kimlər qanı olur? Həvəsin adını məhəbbət qoyurlar, onu kimlər qəbul eləyir? Kimlər düşür onun toruna? O kəslər ki, uşaq olanda məhəbbət görməyiblər. Lazımı səviyyədə, düzgün məhəbbət görməyiblər.